Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Mehriban Əliyevanın Azərbaycan Respublikasının birinci vitse prezidenti təyin edilməsi haqqında sərəncam imzalayıb. Prezidentin bu sərəncamı günün əsas mövzusuna çevrilib. Kanal 13 məsələ ilə bağlı politolog və siyasətçilərin münasibətini öyrənib. Sabiq prezident Ayaz Mütəllibov məsələyə münasibət bildirib. Stat: Bu dövlətin imici üçün çox mürəkkəb və faydalı işdir. Mən uzun müddət ölkədən kənarda yaşayan adam kimi həyata keçirilən dəyişiklikləri izləmişəm. Birinci xanımın nə dərəcədə geniş miqyaslı işlər gördüyünü başa düşürəm. Onun həmin dövlət postuna təyinatını ancaq alqışlamaq olar. Statın sonu. Müsavat partiyasının başqanı Arif Hacılı Kanal 13-ə açıqlamasında bildirdi ki, ötən ilki referendumdan sonra Mehriban Əliyevanın birinci vitse prezident vəzifəsinin gətirilməsi gözlənilən idi. Müsavat başqanı təyinatı yanlış hesab edərək prezidentin sərəncamına həm ölkə daxilində, həm də xaricdə mənfi münasibətlərin olacağını ifadə edib. Arif Hacılın sözlərinə görə, baş vermiş hadisə iqtidar daxilində də narazılıqlara gətirib çıxara bilər. Əslində, ötən il tələsi keçirilən referendumdan sonra birinci vitse prezident təyinatının məhz belə olacağı barədə proqnozlar əksəriyyət təşkil edirdi. Bu baxımdan bu təyinat əslində gözlənilməz olmadı. Bu təyinat faktiki olaraq Azərbaycan hakimiyyətinin bu ölkədə ailə hakimiyyəti qurması barədə daha bir etirafıdır. Bu, Azərbaycan cəmiyyətinə hörmətsizlikdir, Azərbaycan cəmiyyətini saymamazlıqdır. Təyinatı yanlış hesab edirəm, yəni hər baxımdan bu təyinat heç hakimiyyətin də xeyrinə olmayacaq. Çünki bu təyinat Azərbaycan cəmiyyətində hakimiyyətə qarşı narazılığı daha da artıracaq. Beynəlxalq birlik bu təyinata müsbət yanaşmayacaq. Eyni zamanda hakimiyyət içində bir-birləri ilə rəqabət aparan qruplar, eyni zamanda hakimiyyət daxili qarşı durma bu təyinatla daha da kəskinləşəcək. Və şübhəsiz ki, bu da hakimiyyətin onsuz da itmiş nüfuzuna bir qədər də xələl gətirəcək. Politoloq Mübariz Əhmədoğlu isə öz növbəsində bildirdi ki, Mehriban Əliyevanın bu posta təyin olunması ölkənin inkişafına öz töhfəsini verəcək. Əliyevanın bu vəzifəyə gətirilməsi sıradan bir hadisə deyil. Mehriban Əliyeva lazım olanda prezident funksiyasını da yerinə yetirə biləcək. Politoloq qeyd etdi ki, Mehriban Əliyeva bu vəzifəyə təyin olunmazdan belə ölkədə baş verən hadisələrə təsir edib öz mövqeyini ortaya qoya bilirdi. Ailə üzvlərindən birinin birinci vitse prezident postunda oturmaqla belə deyilsin, dövlətin birinci şəxsinin təhlükəsliyinin möhkəmləndirilməsində çox vacibi adımdır. Yəni, Mirva xanım elə bu gündə istənilən məsələyə müdaxilə də eləyə bilərdi. Eləyirdi də və elədiyi müdaxilələrdə böyük əksəriyyəti belə deyilsin, pozitiv, demir o şansı pozitiv anlandıydı. Ona görə, yəni məhz belə deyilsin, bu seçilmişi məhz ailə özü vitse prezident olsun, ailə hakimiyyətini möhkəmləsin. Yəni, belə baxış sözün açığı dar düşüncəli baxışdır. Və mən belə düşünürəm ki, Mehriban xanımın o vəzifəyə təyin olunmasına yaxşı mənada, müsbət mənada güc mərkəzi kimi yanaşmaq lazımdır. Azərbaycanın demokratik inkişafına, Azərbaycanın iqtisadi qüvvətləşməsinə təkan verəcək, beynəlxalq imicinin yaxşılaşmasına təkan verəcək əlavə güc mərkəzinin formalaşması prizmasına yanaşmaq daha düzgündür. Nəinki Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev məsələyə münasibət bildirərək Mehriban Əliyevanın posta yiyələnməsini referendumun davam adlandırdı. Bu olay ölkədə yeni komandanın formalaşması islahatlara doğru atılan ilk addım oldu. Xanım Əliyevanın posta gətirilməsi ölkədə demokratik islahatların başlanmasına təkan ola bilər. Bundan əlavə 2018-ci ildə keçiriləcək prezident seçkilərində Mehriban Əliyevanın namizəd olub qalib olmaq şansları da yüksək deyə Mehman Əliyev bildirdi. Bilirsinizmi, bu əslində onun təyin olması son Azərbaycanda yaranmış böhran vəziyyət və bu böhran vəziyyətindən çıxış yolları, yəni çıxış mexanizmi və referendum həmən bu islahatların həyata keçirilməsi bir vacib bir istiqamətidir, yəni bir mexanizmidir. Və bütövlükdə artıq Azərbaycanda islahatların başlanması prosesi gözlənilir. Çünki yol xəritəsi hazır, referendum keçirilib, institusional dəyişikliklər üçün hər şey şərait yaradılıb
və yeni komandanın formalaşması və yeni siyasətin həyata keçirilməsi qaçılmaz. Və son olaraq məqsəd Azərbaycanı demokratik dövlətə çevirmək. İndi nə qədər o gələcəkdə bunu bacaraq biləcək ya yox, o başqa məsələdir. Azərbaycan, mən gözləyirəm ki, gələn prezident seçkilərində onun namizədi reallaşır, yəni gələcək prezidentin seçilməsi prosesi demək olar ki, başlayır.